Bir gün oldu ki, səhər saatlarında sübh vaxtı biz Allah övliyasının, Allah dostunun ölüm xəbərini eşitdik. Dünyadan xəbərini eşitdik. Və hər birimiz də ağlar gözlərlə, sınıq qəlblə onun cansız bədəninə doğru qaçdıq, hərəkət elədik. Allah'ın məhəbbətin, Allah'ın sevgisin öz vücudu ilə sənə hiss edən Allah övliyasından, Allah dostundan ayrılmaq çox çətin məsələdir. Allah dostundan ayrılmaq. Biz de bu yakında bir Allah dostundan ayrıldık, Allah övliyasından ayrıldık, hacımızdan ayrıldık. Biz de canımızla o ayrılığı hissedebildik, o ayrılık yangısını hissedebildik.